Xoş gördük hər birinizi əziz Əcəl Puls platformasının izləyiciləri. Mən Seymur Rzayev, Əcəl Puls podkastının təşkiçisiyəm, həm də bank sahəsində kifayət qədər təcrübəsi olan bir şəxsəm. Hal-hazırda qonağımız Toğrul Xəlidovdur. Toğrul bəy, zəhmət olmasa siz də özünüzü bizim izləyicilərimiz üçün təqdim edin. Çox sağ ol Seymur, dəvətə görə təşəkkür edirəm. Mən Toğrul Xəlilov, məhsul sahibi olaraq çalışıram. Ümumi iş təcrübəm 12 ildən çoxdur və Product Managementdə 8 ildən çoxdur iş təcrübəm var. Və Əcəl üzrə 5 beynəlxalq sertifikatım var. PMISP, PSM1, PSP1, PEL və PEL-BM sertifikatlarım var. Və eyni zamanda tədris edirəm. Yəni həm Udemy-də, həm Lucebra təhsil platformalarında tədris edirəm. Məhsul sahibi, yəni bizim industriya, bizim ümumi ekosistemə maksimum çalışıram ki, daha uğurlu, daha kifayət qədər təcrübəli məhsul sahibləri yetişdirim. Çox sağ olun. Mən əslində sizi izləyirəm və həqiqətən də paylaşımlarınız, təlimləriniz, onlayn və podkastlarınızı yəni izləyirəm. Maşallah çox uğurlanırlar. İnşallah ümid edirəm ki, bundan sonra uğurlarınız daha da bol olar və bu ekosistemə verəcəyiniz dəyər də bundan daha da artıq olar. Və mən də ümid edirəm ki, bizim bu platformamızda bu ekosistemə ən azından biraz da olsa dəyər vermiş olacaq. İnşallah. Toğrul bəy, bizim bugünkü görüşümüz, mövzusu daha doğrusu istəyərdim mütəmadi olaraq insanlar, yəni məhsuldan danışırlar, məhsul sahibi və yaxud da Əcəlin özündən, rollardan danışırlar. Mən istəyirdim bir növ bəs liderlikdən danışaq. Əcəl leadershipdən istəyirəm danışaq və bununla bağlı bəzi suallarım var və istəyirəm onu biraz share eləyək bizim izləyicilərimiz üçün. Ümumiyyətlə sizin üçün Əcəl liderlik nə deməkdir və klassik liderlikdən bu leadershipin fərqi nədir? Nə düşünürsünüz? Təşəkkür edirəm suala görə. Maraqlı sualdır. Birincisi biz baxmalıyıq ki, ümumiyyətlə lider özü kimdir. Çox yaxşı bir post paylaşmışdı LinkedIn-də bizim Elşən Bədirxanov, ümumi bank sektorunda çox adamın tanıdığı. Çox yaxşı bir fikir idi. Deyir ki, müdir izləməli olduğun adamdır. Menecer izləməli olduğun adamdır. Lider isə izləmək istədiyin adamdır. Və liderlə menecer arasındakı fərq budur. Ecəl lider isə ecəl dəyərlərini yaşadan, həm şirkət daxilində, həm komanda daxilində bu dəyərləri yaşadan və inkişaf elətdirən adamdır. Klassik liderlərdən fərqli odur ki, o komandaya empowerment verir. Komandaya güc verir və komanda özü self-manage komanda olaraq özləri komanda qərar verirlər ki, hansı istiqamətdə, hansı üsulla öz daxili işlərini həyata keçirəcəklər. Və bunu eləmək çox çətindir. Çünki lider öz bütün egosunu və bütün məni hər şeyi kənara qoymalıdır və komandaya empowerment verməlidir və bu çox çətindir. Bunu eləmək yəni praktikada çox çətindir. Məndən çıxaq bizə keçək. Bəli. O çox çətindir. Eynən Əcəl lider. Bəli. Yəni aslında burada bir dənə də nüans düşünürəm ki, var. Komandanın onu qəbul etmə məsələsi də düşünürəm ki, var. Yəni lideri lider ola bilər çox möhtəşəm bir şəxsdir. Həqiqətən empatiyası yüksək səviyyədədir və komandanı təşviq eləyir, onların inkişafına, motivasiyasını yerində saxlayır. Amma mən düşünürəm ki, komanda da onu qəbul etməlidir. Çünki bəzən biz hələ belə ənənəvidən yeni agilityyə keçirik və orada ola bilsin ki, komandada bir növ ənənəvinin hələki ab-havasında qalanlar var. Və bu mənim təcrübəmdə əslində yəni belə deyə çox görünür. Mən həmişə deyirəm onu zarafatca, deyirəm ki, məhsul sahibi, şirkətin təsisçisi məhsul sahibinin atası olsa belə, komanda məhsul sahibini, yeni gələn məhsul sahibini qəbul eləmədisə, o məhsul sahibi fail olmağa məhkumdur. Başqa yolu yoxdur. Tamam. Yəni komanda onu qəbul eləməlidir. Şirkətin sədri, bütün rəhbərliyi nə qədər dəstək göstərsə də həmin məhsul sahibinə və əcəl liderə, biz burada PMI yanaşmasına gedəndə əcəl lider, məsələn Scrum Masterlər komandanın lideridir. Eyni zamanda məhsul sahibləri də əcəl liderdir və o adamları qəbul eləməlidir komanda. Lider olaraq qəbul eləməlidir. Əks halda uğurlu olmayacaqlar. Bəli, əslində bəli, tam nöqtəni vurdunuz. Həm də bu biraz yaralı yerimizdir bizim əcəl leadership. Çünki şirkətlərdə bilmirəm, siz yəqin ki, daha çox təcrübəsiz və əcəlin içərisində daha çox yəni işlisiz deyə, bu sahədə daha çox işlisiz deyə daha çox görmüş olarsınız. Bəzən olur ki, əcəl liderliyi qarışdırırlar. Yəni onun o ki dəyərləri ki var. Məsələn, bir dəyər tutam əcəlin dəyərlərindən biri nədir? Deyir, səhv etməkdən qorxma. Bu bir dəyərdir və yazılmış qanunda. Bəzən bu sahədə olan liderlər bir səhv eləyən kimi dərhal həmin işçini müdafiə etmə mövqeyinə yox, ona hücuma keçirlər. Niyə səhv elədin falan şeylər olur. Mən bu Scrum Master təcrübə proqramında olanda bizdə və orada mən bunu biraz gördüm və açığı biraz etiraz eləmək kimi səsimi çıxartdım ki, yəni bu biraz düzgün yanaşma deyil. Ola bilərmi ki, bizim indi hal-hazırda danışdığımız, yəni mənim danışdığım bu məsələlər ki var, toxunduğum nöqtələr
praktikada, yəni yazılan qanunlar tamam olsun, amma praktika tamam fərqli olsun. Çox təəssüf ki, praktikada bunu tətbiq eləmək çox çətindir. Agile dəyərlərindən danışdınız. Agile birinci dəyəri individual and interactions over following. Bəli. Bu çox çətindir bunu praktikada eləmək. Biz praktikada çox az təcrübəsi olan, xüsusilə də Gen Z həmkarlarımız olur. Biz bunlara deməliyik ki, sən bu gündən artıq özün müstəqil şəkildə qərar ver. Heç kim sənin müdirin deyil. Sən səhv menecer adamsan, özün öz işləri və necə qərar verəcəklərinə, how hissəsində özün qərar ver. Və sənin chapter leadin var. Bu adam sənin funksional sahə liderində sənə bilmədikləri öyrədən adamdır. Sənin müdirin yoxdur şirkət daxilində. Və bu praktikada bunu idarə etmək çox çətin olur. Bəzən həmin işçini kontrol eləməkdə artıq işçi kontroldan çıxır. Çünki deyir ki, mən səhv menecer adamam da, nə istəyirəm eləyə bilərəm. Hansı ki, işi necə gör. Scrum Guide deyir ki, işi necə görəcəyinə qərar verir komanda üzvü. Yaxud da yoxsa hər şeyə qərar vermir. İşi necə görəcəyinə qərar verir. Tam razıyam sizin dediyinizdən. Mən düşünürəm ki, artıq qısa olsa bu leadershiplə bağlı bir nəticə əldə etdik və keçək düşünürəm ikinci suala və ikinci sual əslində bağlı suallardır. Yəni siz necə düşünürsünüz? Məsələn, biz ənənəvidən bayaq danışdıq bu məsələni, qısa sudan keçdik. Ənənəvidən biz agile keçdik də, düzdür? Bu ənənəvidən agile keçən rəhbər şəxslər üçün, yəni onların işində ən böyük çətinlik nədir? Yəni onlar harda sıxılırlar bu format? Yəni ənənəvidən dərhal keçirlər agile leadershipə və onlar nə çətinliklə üzləşə bilərlər? Və reallıqda əslində hansı çətinliklər var? Əslində reallıqda ən böyük çətinlik odur ki, bayaq qeyd etdiyimiz komanda özü self manage olur. Artıq bir yerdən sonra Scrum Master'a, Agile liderə komandanın ehtiyacı olmur. Praktikada ehtiyacı olmur. Əslində komanda biz facilitator deyəndə elə bilirik ki, Scrum Master gəlməlidir, deməlidir ki, hər gün saat məsələn 10-da bütün komanda yığılsın whiteboardun qarşısına, hamı saat 10-da burada olsun ha falan və təcili düzülün bura, tez hamı nə işlər görəcək o barədə məlumat versin. Və bunu bir gün gəlib nəzarət eləməyəndə o komanda daily Scrum eləmir. Okay. Demək ki, problem hardadır? Biz yanlış anlamışıq da. Bizə deyən yoxdur ki, Scrum Master facilitatordur. Yəni Agile leader bizim mövzumuz üzrə. Agile leader facilitatordur və bütün günü durmalıdır uşaqların başı üstündə. O deyir ki, sən gedib elə komanda onu aşılamalısan ki, Scrum dəyərlərini elə aşılamalısan ki, daily Scrum'ın dəyərini o qədər gözəl aşılamalısan və bu bir günə baş verməyəcək, müəyyən zaman alacaq. O uşaqlar özləri başa düşəcəklər ki, doğrudan da daily Scrum dəyər yaradır. Əgər sən bunu aşılaya bilməsən, uşaqlarla normal planning eləməyəcək, nə review'a gəlməyəcək. Çünki mən bunu praktikada yaşamışam da, review'a gəlmək istəmir. Developer özü gəlmək istəmir, qulaq asmaq istəmir, vaxt itirmir. Çox vaxt onlayn olur reviewlar və o özü vaxt itirmək istəmir. Çünki ona izah eləyən yoxdur ki, bunun yaratdığı dəyər nədir. Ona sadəcə deyiblər ki, bura gəlməlisən. O da bir yerdən sonra məntiqli olaraq fikirləşir ki, niyə gəlim də? Hər gün bu qədər iclas olmaz da. İndi biz biznes tərəfi biz vərdiş eləmişik də iclaslara. Amma development team üzvləri bu qədər iclasa girmək istəmirlər. Ona görə də köhnədən ənənəvidən adaptiv yanaşmaya keçəndə ən çox əziyyət çəkdikləri məsələ yanlış anlamaq və Agile-ın tətbiqi daha çətindir. Scrum-ın tətbiqi çətindir. Yoxsa qayd üzərində nəzəriyyə çox asandır əslində. Həm də sizdə düşünürəm ki, onlar nəzarət funksiyasını itirirlər. Bəli. Əllərindən çıxır deyən məcbur əməkdaşlıq eləməlidirlər. Nəzarət yox tutaraq. Bəli, orada biraz sıxıntılar olur. Bəs yaxşı komandalarda ki, bu liderlər olur, agile liderdən söhbət gedir əlbəttə ki, bunların əsas rolu nədir? Yəni niyə lazımdır ki, bu lider? Scrum Masterim var və Kanban Masterim var. Və yaxud da mən özümü idarə edən komandayamsa, mən agile liderə niyə ehtiyacım olsun? Mənim rolum nədir? Agile lider vision formalaşdıran adamdır. Düz deyə bilərsiniz ki, product visionu məhsul sahibi formalaşdırır. Amma agile lider həmin o product visionun şirkətin strateji məqsədlərindən əlayən edən adamdır. Yəni komanda bilməlidir ki, mən bu işi görürəm, niyə görürəm? Bizim praktikada Agile-də ən böyük problemimiz odur ki, biz bilmirik ki, nəyi niyə edirik. Məhsul sahibi gəlir planningdə, deyir uşaqlar, priority budur və çox az sprint goal-u da məhsul sahibi özü təklif edir. Heç komanda eləmir. Praktikada bu çox çətindir və məhsul sahibi deyir komandaya ki, nə eləmək lazımdır, hansı ki, bu belə olmamalıdır. Komandaya deməli ki, priority budur. Biz bu, yəni business value yaradır. Həmin bu məsələn deyək ki, bu feature business value yaradır. Priority budur və həmin priority related taskları komanda özü götürməlidir. Product backlogdan sprint backlog əlavə eləməlidir. Çünki sprint backlog development teamin, yəni indiki qayda ilə desə developersın öhdəliyidir də. Və burada developersdən də hamısı gedir də BA, QA, bütün komanda üzvləri, product designer və s. Komanda özü eləməlidir bunu. Amma bizdə praktikada necə olur? Məhsul sahibi gəldi ki, uşaqlar bu taskları götürəsən ilə və yaxud
da özü əsayn eləyir komanda üzvlərinin adına. Sonra da götürür və nəyi niyə elədiyini başa düşmür developer. Hər şeyə input-output üçün baxır. Deyir ki, bu butona klik eləyəcəm, bir dənə modal açılacaq. Orada falan inputlar olacaq. O inputlar, o datalar gələcək ora. Okay də, yəni frontendlər ümumiyyətlə başa düşmür. Yəni backendlər heç olmasa strukturu, data strukturu bilirlər deyə başa düşürlər. Frontendlər ümumiyyətlə başa düşmür. Başa düşmək istəmir, bilmək istəmir ki, mən nəyi niyə edirəm. Və icra lideri ondan ötürüdür. Gəlsin izah eləsin ki, burada mən məhsul sahibinin də çox böyük rolunu görürəm. Bir icra lideri olaraq Scrum Master'ın da çox böyük rolu görürəm. Ki, gəlsin komanda izah eləsin. İnşallah biz bu feature ondan ötürü qururuq ki, onun yaratdığı dəyər budur. Niyə edirik bunu? Yəni müştəri istəyib, müştərinin hər istədiyini edirikmi, eləməməliyik və ya rəhbərlik istəyib də eləməməliyik. Yəni biz o feature-ı niyə qurduq? Hansı dəyər yaratdı? Bu bizim strateji hansı məqsədimizdən əlayn olur? Şirkətin 10 dənə strateji məqsədi var. Bu 10 strateji məqsəddən hansı ilə əlayn olur? Bunu komanda üzvü başa düşəndə onda daha rahat işləyir ki, hə, mən falan şey edirəm bundan ötürü. Yoxsa mənim təcrübəmdə olub, məsələn, front-end developer 1 il işləyib bir dənə softun üzərində, 1 ildən sonra mənə gəlib deyir ki, bu məhsul nədir? bunu deməyəm ürəyimlə partladırsan da. Yəni axı mən 1 il əziyyət çəkmişəm bundan ötürü də. Və mən burada öz yaxamı kənara çəkmirəm. Burada mənim də rolum var. Gəlməliyəm, mən izah eləməliyəm. Lazım gəlsə 10 dəfə izah eləməliyəm ki, burada yaratdığı dəyər, bu feature-ın yaratdığı dəyər budur. Bu product backlog item-in yaratdığı dəyər budur ki, komanda üzvləri başa düşsün ki, biz nəyi niyə edirik. Amma bu yəni heç vaxt istəmərəm ki, bunu command and control kimi görsün komanda üzvləri. Yəni task, tapşırıq kimi görməməlidir. Bu lideri biz Agile Coach pozisiyasının üzərinə inteqrasiya eləyə bilərik də, onu da biraz. Eləyə bilərik. Agile lider, Agile Coach da Agile liderdir, məhsul sahibi də Scrum Master da bunlar Agile lider. Məsələn, biraz haşiyə çıxaq. Bunu Coach-a inteqrasiya eləsək. Zaten Coach bilir ki, qlobaldır. Çünki bütün framelərdə iştirak edə bilər, amma digər framelərdə Scrum-da, Kanban-da bunlar yalnız həmin frame-in özünün liderləridir, belə deyək. Yəni Agile Coach-u adətən demək mənim bir xarici bir Polşadan bir Agile Coach vardı. Novak idi səhv etmirəmsə adı. Bizim bir sharingimiz vardı. O Agile Coach çalışırdı və belə bir şey dedi ki, Agile Coach əslində yuxarı ilə işləyir. Scrum aşağı ilə işləyir. Biraz belə təəccübləndim, dedim necə yəni aşağı yuxarı bu axı heç Agile-a uyğun gəlmir, yuxarı aşağı orada Dedi yox, Agile Coach CEO səviyyəsindən, stakeholder səviyyəsindən ta product owner səviyyəsinə qədər çalışır. Digər framelərin masterləri product owner'dan aşağı team və öz daxil çalışır. Çünki biraz burada və qlobal lokal məsələləri var deyə siz deyən məsələyə gəlib çıxmaq istəyirəm ki, yəni Agile Coach-un vəzifəsi o strateji məsələlərə. Yes. Və danışığınızla da onun dediyini təxminən beynimdə bir join edirəm və görürəm ki, eyni bir şey çıxır. Yəni strateji şey. Və sizcə yəni bu Agile Coach-un, Agile liderin belə deyək də bu strateji məsələlərə müdaxiləsi ola bilərmi və yaxud da bir təkliflər ola bilərmi? Bu nə dərəcədə düzgün? Əslində olmalıdır. Əslində olmalıdır və Agile komandalar özləri başa düşməlidirlər ki, bu Agile Coach-un ümumiyyətlə funksiyası nədən ibarətdir? Agile Coach-un funksiyası çox təəssüf ki, bəzən necə başa düşülür Agile Coach? Agile ilə bağlı hansısa seminarları həyata keçirir, gəlir komanda Agile öyrədir. Yaxşı, biz hamımız şirkət olaraq 5 il əvvəl bilmirdik də Agile nədir. İndi öyrəndik də. İndi insanlarda sual yaranır ki, yaxşı Agile Coach niyə var? Okay də biz öyrəndik. Agile bilmirdik, öyrəndik, frameləri öyrəndik, Kanbanı, Scrum-ı, bütün eventləri həyata keçiririk, Scrum-ın dəyərlərini qoruyuruq. Deyək ki, hamısını peşəkarca qoruyuruq, Scrum pillarları falan, hər şeyi qoruduq da. Yaxşı, Agile Coach niyə var? Agile Coach ondan ötürüdür ki, həmin təklifləri irəli sürsün. Amma o təkliflər şirkətin strateji məqsədləri çərçivəsində olmalıdır. Şirkətin strateji məqsədi deyək ki, rübli olur, illik olur və ya 3 illik olur. Əsasən belə olur. Həmin o 3 illik strateji məqsəddən əlayn olmalıdır. Bunu gəlib komanda ilə share eləyən, komanda ilə paylaşan, o vizyonu komanda ötürən adamlar əsasən olur tribe-lidlər bizdə və Agile Coach-lar. Yəni praktikada daha çox belə olur. Əslində çox gözəl yanaşmaydı sözün əsl mənasında. Çünki yəni mən praktikada gördüyüm əslində Agile Coach-lar tamam fərqli bir mənzərə tamam fərqlidir, amma reallıqda amma tamam fərqli olmalı imiş. Olmalıdır. Praktikada Agile Coach necədir? Agile Coach praktikada kimdir? Bizdə, Azərbaycanda müdirindən küsən, iş yoldaşından dalaşan, hamı gedir Agile Coach'un üstünə. Dərdinizi mənə gəlin danışın. Dərdinizi gəlin danışın. Ağlama divarı kimi, psixoloq kimi yetsən ağlayır. Gözəl idi. Demək, bu məsələlər də əslində qısa olsa da biraz aydınlıq gördü. Ümid edirəm ki, izləyicilərimiz əslində çox şeylər əldə etdilər və əldə edəcəklər. Çünki həqiqətən leadershiplə olan xırda nüanslar
Agile-da. Düşünürəm ki, buna diqqət yetirilməlidir. Böyük şeylər zaten onsuz da praktika vaxtı qarşımıza çıxır, amma xırda şeylərə diqqət yetirsək, böyük şeylərin də problemlərin cavablarını tapmış olarıq. Yaxşı, Toğrul bəy, biz ümumi leadershipdən danışdıq. Gəlin biraz keçək sizin təcrübənizdən danışaq. Görək sizin təcrübənizdə ümumiyyətlə uğur və yaxud da sizə nəyisə öyrədən hər hansı bir nə olubdu ümumiyyətlə? Hansı ki siz onu öyrənmisiniz və yaxud da onu uğur kimi qazanmısınız? Mən uğurdan daha çox lesson learned-dən danışmaq istəyirəm. Çünki hamı uğurundan çox rahatçılığına danışır, amma heç kim belə deyək də, məsələn siz hansısa məhsul sahibinə yaxınlaşsaz soruşsaz ki, invalidated olan, yəni disproven olan hansı hipotezvidir? Yox, mən bütün hipotezləri mən gedirəm data əsaslı sübut edirəm. Bəzən olur ki, olmur. Mənim təcrübəmdə olub ki, mən fikirləşmişəm ki, bu persona belə bir hədəf, bu hədəf kütlənin belə bir needingi var. Gedəcək onu o feature quracaq və oradan şirkətə 100.000 pul qazandıracaq. Heç nədə olmayıb. Və mən deyək ki, olub ki, 2 sprint ərzində, yəni 4 həftə mən komandanı boşu-boşuna işlətmişəm. Amma sağ olsunlar, həmin şirkət Paşa qrup daxilində şirkətlərdən biri idi və şirkət çox yəni toleransiya göstərirdi belə şeylərə də, eksperimentlərə çox toleransiya göstərirdi. Ona görə problem olmadı. Yəni bu qədər rahat siz digər şirkətlərdə ola bilmirsiniz də. Çünki yəni bir yerdən sonra adamlar deyir ki, okey də sənin bu eksperimentlərin hamısı kostdur. Mənim yəni kostuma təsir edir bu. Amma mən daha çox lesson learned-lərdən danışmaq istəyirəm ki, yəni getdim, hipotezləri təhlil elədim, komandanı boşu-boşuna işlətdim. Bu mənim təcrübəmin az olduğu dövr idi. Amma nəticədə nə oldu? Mən orada nəyi öyrəndim? Daha sürətli necə eksperiment eləyə bilərəm və daha az kostdan nə qədər böyük işlər görə bilərəm. Bunun daha çox öyrəndim. Və ikincisi agile leadershipdə hansı təcrübəmi paylaşmaq istəyirəm. Deməli biz yeni bir soft qururduq. Mən bir təklif elədim. Dedim bu softda bu yanaşma olsun. Bir həmkarım, komanda üzvüm, backend developer başqa cür təklif elədi. Biz uzun müddət müzakirə elədik, axırda bir qərara gələ bilmədik. Getdik sədrin müavinlə məsləhət elədik, bizim kuratorumuzla ki, idarə heyətinin üzvünə ki, nə edək. O da bizim hər ikimizi dinlədi. Axırda hər ikisi mənə sübut elədilər məntiqli olaraq ki, adam düz deyir də, developer düz deyir. Və nəticədə developerın dediyi oldu. Mən burada nəyi çox özümdə gördüm? Mən ənənəvidə də işləmişəm, waterfallda da işləmişəm və agile-də də işləmişəm. Biraz onu o məni bayaq dediyimiz o egonu kənara qoyub adam düz deyir də, yəni bu yanaşma daha doğrudur. Yəni bunu biraz praktikada eləmək çətindir və vərdiş lazımdır. Yavaş-yavaş vərdiş eləyirik. Bizdə çox təəssüf ki, şirkətlər agile transformasiyaya keçəndən sonra çox sürətli şəkildə ənənəvidə işləmiş adamlar, xüsusilə banklarda ənənəvidə işləmiş o qəlibləşmiş, formalaşmış, bərkimiş fikirləri bir gün içində dəyişmək istəyirlər. Nəticədə agile transformasiya o şəkildə getmir. Axırda da qərar belə olur ki, bizə agile lazım deyil. İşləyirdik də gül kimi Vodafone-la məhsulumuzu qururduq. Bank da işləyirdi. Yəni illik nə bilim 50 milyon net profit. Nə oldu? Agile gəldi, artdımı? Yox. Yəni insanlar agile-ın yaratdığı dəyəri başa düşmürlər. Agile-ın yaratdığı ən böyük dəyərlərdən biri odur ki, biz o məni, egonu kənara qoymaq və doğrudan da əməkdaşlıq etmək və ağıllı fikirlərə qulaq asmaqdır. Mənim təcrübəmdə olub ki, məsələn, Gen Z generation həmkarım data analitik o qədər gözəl hipotezlər yazırdı. O qədər təkliflər, adam doğrudan da çox yaxşı persona analizi bilirdi. Yəni 22 yaşı var idi. Və ya başqa bir təcrübəm deyim, developer adamın 22-23 yaşı var idi. Mən onu özümlə banklarla görüşlərə aparırdım. Bankların əməkdaşlarına o qədər gözəl təqdimat eləyirdi. Məhsulun biznes tərəfinə. Hansı ki adamın ümumiyyətlə adam developerdir, backend developerdir. Yəni biznesi bu qədər bilməməlidir. Yəni çox maraqlı insanlarla çalışmışam. T-shaped də. Yes, yes. O da generalizing specialistdir və yəni çox maraqlı insanlarla çalışmışam və xüsusilə də bir yerdən sonra adam başa düşürsən ki, o məni qoy kənara, o egonu qoy kənara, adam düz deyir, adam səndən mən 10 ildir bu məhsul sahibiyəm, mən daha yaxşı bilirəm. Bilmirsən. Hər şeyi bilmirsən və hər zaman haqlı deyilsən. Çox xoşum gəlir bu fikirdən. Hər şeyi bilmirsən və hər zaman haqlı deyilsən. Tam o deyirlər müştəri hər zaman haqlıdır. Bəzən haqlı deyil də, yəni bu əslində bu niyə alladırıq ki özümüzü? Bank prizmasından baxsaq, müştəri nə istəyir? Deyir ki, bank mənə kredit versin, faizsiz versin. Yaxşı, bankın onda əldə edəcəyi profit nə olacaq, mənfəət nə olacaq? Demək ki, müştərinin hər istəyi olacaqmı, olmayacaq? Elə customer experience interviewlar, Castev ondan ötürüdür də. Lean Customer Development yanaşması, Cindy Alvarez'in kitabını tövsiyə edirəm həmkarlarıma. Yəni o yanaşma ondan ötürüdür də. Elə ki, təhlil elə, doğrudanmı belə bir ehtiyac var, yoxsa yox? Əslində maraqlı məsələdir. Xüsusən də backend tərəfimə çox maraqlı şeylərdir ki, bu biznes analitik deyil, bu biznes tərəfində olan şəxs deyil. Bu kod yazır. Bunun məncə
tişə belə oturdu həmin şəxsə. Salam göndərəm Paşa Həyatda Kənan Tapdıqlı. Adın qeyd edin. Kənan, siz də bizə salamlayırıq. Uğurlarınız bol olsun həmişə. Belə bir dənə də sual var. Əslində maraqlı sualdır. Sizin də cavabınız mənim üçün çox maraqlıdır. Agile komandada liderlərin mikromenecment olmadan dəstəkçi funksiyasını icra etmələri hansı səviyyədədir? Necə ola bilər yəni? Əslində Scrum Guide-dəki facilitator olmalıdır. Bayaq qeyd elədiyimiz gəlməlidir, komandaya bu dəyərləri aşılamalıdır və bundan ötürü çox ağır yol getməlidir. Xüsusilə orta yaşlı və ya biraz təcrübəsi olan həmkarlarla işləmək çox çətin olur Scrum Masterlar üçün. Ona görə ki, onları dəyişdirmək, bu yeni adaptasiya eləmək çox çətin olur yeni qaydalara. İkinci məsələ fasilitasiya eləməlidir və dəyərlər aşılamalıdır. Doğrudan da Scrum eventlərin dəyərlərin, Scrum value-ların niyə var? O dəyərlər qərbdə test olunmuş, sınaqdan keçirilmiş, böyük şirkətlər tərəfindən tətbiq olunmuş qaydalardır. Bizdə yeni deyə insanlar qəbul edə bilmirlər və facilitator rolunu oynamalıdır. Mikromenecmentdən çıxmağın ən yaxşı yolu facilitatordur. Amma facilitator deyəndə ki, bu başa düşülməməlidir ki, hamıya götürüb zəng eləyən adam və ya impedimentləri aradan qaldırır da Scrum Master. Biz praktikada necə başa düşürük? Get Scrum Master edənə həll eləsin. Əslində o deyil Scrum Master. Scrum Master agile liderdir. Scrum Master strateji liderdir. Scrum Master gedib o problemi həll edən deyil. Mənim məsələn deyirəm, database administratordan asılılığım var, dependency var. Deyir ki, get Scrum Master hara baxır, getsin həll eləsin də. Ondan ötürü deyil Scrum Master. Scrum Master getməlidir. Yəni real case-i deyim. Database administratorla, o komanda ilə oturmalıdır. Deməli ki, həmkarlar, bax bizə hər dəfə sizdən asılılıq yaranır və biz ona görə deliver eləyə bilmirik. 2 gün sonra deliver edilir. Nəticədə stakeholder qarşısında ona götürdüyümüz öhdəliyi yerinə yetirə bilmirik. Yaxşı, gəlin həll yolu nə olsun? Məsələn deyirəm, həll yolu fikirləşirlər ki, bir nəfər adam ayrılır, dedicated adam ayrılır. Bu squadın işlərinə baxır və priority verir. Okay, və nəticədə bu aradan qalxdı. Check elədi ki, okay, hər bir problem həll olundu və nəticədə Scrum Master komanda üçün və şirkət üçün dəyər yaratmış oldu. Yoxsa Scrum Master ondan ötürü deyil ki, qaçsın, getsin database administratoru desin ki, bir dənə bizim uşaqlar task göndərib ona bax da, əsan eləyiblər, sənin adı var, bir də ona bax da. Hər dəfə bu ondan ötürü deyil. Scrum Master ondan ötürü getsin, problemi həll eləsin. Facilitator olsun və facilitator olanda da impediment aradan qaldıranda da hər dəfə qaçıb həll eləməsin. Solution versin. O da o cür solution versin. Necə ki backend solution verir ya da designer solution verir. O formada da Scrum Master solution versin ki, yaxşı bu dependency var və bu dependency necə aradan qaldıraq? Burada bir dənə maraqlı bir nüans ağlıma gəldi mənim. Biz deyirik ki, agile komandalar özlərini idarə edən komandalarda. Mənim üçün maraqlıdır bu sual. Əgər komandalar özünü idarə edirsə, deməli bunlar özləri də o problemləri aradan qaldıra bilərlər də, deyilmi? 100%. Bəs o zaman Scrum Master'ın problemləri aradan qaldırılması bu hansı formada düzgündür? Mən bildiyim qədərilə Scrum Master komandada agile dəyərləri, Scrum dəyərləri daha çox komandada aşılayan şəxsdə o dəyərlərdir, onun orada bəs problemi oradan qaldırmaq olmaz ki, elə komanda özü aradan qalsın. Scrum yükləmək. Razıyam. Komanda özü getməlidir, özü həll eləməlidir. Özü həll eləyə bilmirsə, gəlməlidir, daily-də Scrum Master-a deməlidir ki, və ya kənarda fərqi yoxdur. Belə bir qayda yoxdur ki, oturub daily-ni gözləməlidir. Yəni təcili bug var. Adamlar mobile app-ə girə bilmirlər. Sən oturub daily-ni gözləməməlisən də. Bəzən imtahanlarda suallar var və mən Udemy imtahanlarında xüsusilə bu suala salmışam. Mən Udemy-də suallar hazırlayıram, praktiki suallar. Orada 3000-ə yaxın agile aid unique suallar var və həmin suallarda da xüsusilə bunu qeyd edirəm, facilitator məsələsini. Get problemi həll elə yox. Problemin həll olunması üçün solution verən adamdır. Və ya sizin dediyiniz developer hər nə olanda qaçıb Scrum Master-a deməməlidir. Developer getməlidir, özü danışmalıdır, özü həll eləməlidir. Məsələn, ən çox asılılıq harda olur? Product designerlar, UI UX designerlar end user'dan asılı olur. Çünki template hazırlayıb UAT eləməlidir, usability testing eləməlidir. UAT-ni eləyəndə gəlir end user buna vaxt ayırmır. Çünki end user'ın iş qrafiki var, saat 6-ya qədər işləyəcək və evinə gedəcək. Və 6-ya qədər iş yükü o qədər çoxdur, deyir, ən yaxşı stakeholder, ən məşğul stakeholderdur da. Və onu da məşğul adamdır, onu tutmaq olmur da, boş vaxtını tapmaq olmur. Və heç cür UAT eləyə bilmir ki, o template versin developera, developer başlasın kodlamağa. Və nəticədə nə olur? UAT end user'dan asılılıq var. Bizdə necə başa düşülür? Getməlidir Scrum Master-a deməlidir ki, get end user'a denən ki, mənə vaxt ayırsın. Yox. Get özün end user'a denən ki, ay Seymur, end user'sın da qardaş, bir dənə mənə vaxt ayır. Gir bunu test elə görüm başa düşdünmü bu template-dən.
Okey. Hə, həll eləyə bilmirsə, Seymur bütün hallarda ignore eləyirsə, Scrum Master gedib Seymurla danışan adam deyil. Scrum Master solution təklif edən adamdır. Yaxşı, Seymurla necə həll eləyə bu məsələni? Nətər eləyək Seymurdan ünsiyyət quraq? Gedək Seymurla bir dənə qısa bir görüş eləyək ki, necə bizə vaxt ayırsın. Çünki o UAT olmadan biz developmentə gedə bilmirik. Bizim işimiz qalır. Yaxşı, necə eləyək? Seymurla danışırıq ki, həftənin yalnız 3-cü günləri UAT-yə gəl. O da nahardan sonra, məsələn. Scrum Master odur. Bəli, tam razıyam sizinlə. İzah eləyə bildim. Qısaca mən yəni tam fikirdən razıyam. Orada qısaca belə bir şey, Scrum Master'ın vəzifəsi solution təqdim etmək. Bəli. Yəni bir növ belə makler deyil də, orta vasitəçi kimi qaçsın ora-bura. Qətiyyən. Amma təəssüf olsun ki, bəzi yerlərdə bunu biz açıq görürük ki, Scrum Master icra eləyirik. Yəni özümüzə uyğun. Hə, özümüzə uyğunlaşdırırıq da cənab. Əslində bu məncə düşünürəm ki, düzgün deyil bu. Bəli. Maraqlıdır. Əslində Agile-da liderlərin rolları çoxdur və baxsan ki, funksionallıqlar da çoxdur. Çünki üzərlərinə çox böyük tələblər düşür və o tələblərdən birinə bir sual çıxır ortaya ki, yəni o liderlər ki var, Agile-da olanlar, onlar o çətin komandalardan söhbət gedir də, uyğunlaşmırlar. Gah deyirlər, yox bizə deyil lazım deyil, bizə nə Scrum, biz özümüz falan. Bu tip komandaya ki, gəlir Agile tətbiq olunanda, lider veriləndə ki, koçun sayəsində işləyəcəksiniz. Həmin o koçlar, o liderlər bu tip komandalarda necə motivasiya yaradılar? Ümumiyyətlə bu komandanın işləmə ruhumu deyək, komanda ruhumu deyək. Onlar bunu necə qoruyurlar bu komandalarda? Onu qorumaq və necə qorumalıdırlar əslində belə deyək. Əslində praktikada onu qorumaq və onu yaratmaq çox çətindir. Çünki komanda Agile dəyərlərini qəbul eləmir. Deyir ki, mən hər gün daily Scrum-a gəlmək istəmirəm və daily Scrum vaxt itkisi də 15 dəqiqə və ya mən həmin vaxtı başqa işlə məşğul olmaq istəyirəm. Mən hər gün gəlib eyni saatda, eyni vaxtda, eyni yerdə durmaq istəmirəm. Bu adamlarla işləmək çətindir, amma mümkündür. O halda nə etməlidir? Transparency yaratmalıdır. Agile coach şəffaflıq yaratmalıdır. İkincisi də komandaya o empowerment-ı verməlidir, gücü verməlidir. Komanda özü başa düşməlidir ki, biz self-manage komandayıq. Gəlib orada müdürlük eləyəndə alınmır. Agile coach müdürlüyü, o kontrol eləmək istəyəndə, nəzarət eləyəndə, mikromenecer olanda alınmır. Komandaya özlərinə şərait yaratmaq lazımdır ki, özlərini idarə eləsinlər. Bu müəyyən zaman alır. Bu bir günün içində baş vermir. Amma müəyyən müddətdən sonra komanda nəyi, mən daha çox buna inanıram. Nəyi niyə elədiyini başa düşəndə o komanda sonunda komanda olur. Nəyi niyə elədiyini başa düşür. Yaratdığı dəyər nədir? Doğrudan da görür də. Yəni əvvəl məsələn deyirəm, biz bir mobil tətbiq fikirləşək. Məhsul komandası olmaq çox maraqlıdır da. Çünki mobil tətbiq fikirləşək, yalnız KYC var. Bir dənə də məsələn deyək ki, bankın mobil tətbiqidir, yalnız ödəniş eləmək olur. Amma 6 ay sonra o məhsula baxın, orada nə qədər feature-lar var, nə qədər. O ikisi arasındakı fərqi komandaya aşılayanda o komandada motivasiya yaranır. Və bunu yarada bilən adam da Agile liderlərdir. Agile coach, məhsul sahibi və Scrum Master. Əslində çox gözəl nöqtəyə vurdunuz. Yəni bu çətin komandaları bu sırf misal çəkdiniz ki, Arifay məsələsi ilə. Əslən o çətin komandalara belə deyək, oturacaq bir misal idi. Amma mən düşünürəm ki, şəxsi fikrimdə əlbəttə ki, ola bilər yanlış deyə bilərəm, amma mən belə düşünürəm ki, bu tip komandalarda bir növ empatiya, onlara dəyərləri düzgün aşılamaq. Yəni mən əgər o dəyəri yaşamıramsa, mən o dəyəri komandaya necə aşılaya bilərəm? Bəli, 100%. Birinci gələ Agile özünü tətbiq eləyəsən. O burada belə məsələ çıxır, deyir, menecerlər, Scrum Masterlər deyir, yox, deyirlər. Sizin bəli. Yəni onlar yaşamayıblar axı bu dəyəri. Ona görə Scrum Master ola bilməz. Scrum Master yaşayıb artıq Scrum Masterdir. Menecerlər amma ənənəvidədirlər. Mən çox sağ ol deyirəm sizə. Çox gözəl, həqiqətən incə məqamlara toxundunuz. Mən maraqlı gəldi mənə də. Yəni əslində mənə görə 5 ilə yaxındır bu Agile oxuyuram, araşdırıram falan. Dediklərinizdən bəzi şeylər mənim üçün bir növ örnək kimi götürdüm də, yəni yaxşı mənada bir oğurladım sizdən. Və Toğrul bəy, mən sizdən sonuncu 2 sualdır. Daha 2 sual yox, tövsiyə xarakterli bir şey olacaq. Birinci növbədə bu Agile öyrənmək istəyən və bu sahədə yeni addım atan şəxslərə nə tövsiyə verərdiniz? Tövsiyəm birinci Agile, əgər baxmaq lazımdır ki, adam ümumiyyətlə Agile lider olmaq istəyirmi? Agile lider olmaq üçün bu öyrəniləcək bir şeydir, tətbiq olunacaq bir şeydir. Çoxlu səhvlər eləyin, səhv eləməkdən qorxmayın.
Və əlbəttə yenə deyirəm, iş yeri çox vacibdir. İş yeri bu toleransı göstərir bu səhvlərə yoxsa yox. Və çoxlu səhvlər eləyin, praktikada səhvlər eləyəcəksiniz. Scrum Guide-da gedib məsələn deyirəm, siz məhsul sahibi olaraq gedib evidence based management oxuyun. Çox sadə gəlir adama, amma 10-12 səhifəlik qayıtdır da. Amma gedib onu praktikada təhlil edəndə o hipotezlər ortaya çıxar, gedib onu təhlil elə, customer experience intervyular elə, bir ay ona vaxt sərf elə. Axırda da görürsən ki, belə bir needing yox imiş və sən bir ay vaxt itirdin deməkdir də. İndi biz buna vaxt itirmək demirik də, lesson learned deyirik və s. Amma praktikada odur ki, əldə tutulacaq bir şey olmadı. Yeni bir feature qurulmadı və komanda üçün, şirkət üçün, məhsul üçün və müştəri üçün heç bir dəyər yaranmadı. Demək ki, məhsul sahibidirsə əgər və Scrum Master-dırsa, Agile Coach-sa fərqi yoxdur. Bütün hallarda işin nəzəri hissəsini öyrənməyi tövsiyə edirəm. Sizin praktikanız ola bilər. İstənilən adamın, istənilən sayda praktikası ola bilər. Amma nəzəri biliklər azdırsa, yəni adamın savadı çasaddısa, o adam gec-tez dayanacaq bir yerdə. Xüsusilə hər ikimiz maliyyə sektorundayıq və ortaq çoxlu tanışlarımız var da. Məsələn, bankda işləyən adam da 15 ildir bankda işləyir. Ənənəvi bankçılığı, əməliyyatı və mühasibatlıq hissəsini yaxşı bilir də. Amma gəlib bunu sən bir dənə xırda bir yenilik tətbiq eləyəndə də o onu qəbul eləmir, eləyə bilmir. Çünki yenilik açıq deyil. Açıq deyil yeniliyə. Bəli, o onu öyrənməyib. Niyə görə? Çünki nəzəri bilikləri yoxdur. Yəni adam məsələn danışır, görürsən ki, nəzəri bilikləri çox zəifdir. Və nəticədə məhsul sahiblərində də bu var. Qəbul edirəm. Məhsul sahibi həmkarlarla söhbət edirsən, görürsən ki, ümumiyyətlə ən son deyirsən ki, nə iş görürsən? Bax məhsul sahibi olaraq sənin işin nədir? Deyir ki, mənim işim elə bir ki, development teamlə komanda stakeholder arasında körpü rolunu oynamaq. Okey, işin içində bu var. Product backlog management var, stakeholder engagement var. Amma sənin işin təkcə bu deyil axı. Sən hipotezdə irəli sürməlisən, evidence, data driven decision making falan. Adam bunların heç birisini eləmir. Ümumiyyətlə hipotez nədir bilmir. Məhsul sahibi də hipotezin nə olduğunu bilmir. Okay? Və nəzəri bilikləri tövsiyə edirəm. Yəni mütləq işin nəzəriyyəsini öyrənin və bu elə bir sahədir ki, getdikcə indi özünüz də mütaliə edirsinizsə, getdikcə oxuduqca adam başa düşsən ki, əslində çox da şey bilmirsənmiş. Tam razıyam sizlə. Və sonda ənənəvi bir dənə ənənəvi deyək buna. Bizim platformanın izləyicilərinə və platformamız haqqında sizin ürək sözünüz. Mən uğurlar arzulayıram. Sizin platformanın bütün izləyicilərinə uğurlar arzulayıram. Dəyərli həmkarlarıma. Bilirəm ki, Agile sevən, mən belə könüllü Agile ambassador ola bilərəm də. Çünki mən Waterfall-da işləmişəm. O yaratdığı Agile-ın dəyərini çox gözəl bilirəm. Waterfall-da biz nə edirdik? Daha təcrübəsi az olan həmkarlar üçün deyirəm. Biz gedirdik, məhsulu requirementlər toplayırdıq. Doğrudan da şəlalə metodu idi elə. Requirementlər toplayırdıq, gəlirdik, softu qururduq. 6 aydan sonra və ya kredit kampaniyalarında bu daha çox olurdu. Gedirdik, araşdırırdıq, bazar araşdırması falan eləyirdik. O vaxtda customer experience falan yox idi. Gedirdik, bazar araşdırması eləyirdik. Bir dənə kampaniya şərti yazırdıq. 50% endirim, komissiya 50% endirim, zaminsiz, nə bilim nə, standart. Onu o vaxtda rəqabət yox idi də, çox rahatlıqla satış eləyirdi və çox həyəcanla oturub gözləyirdik ki, görək satış olacaq yoxsa yox, nə qədər olacaq. Predict eləyirdik ki, görək nə qədər satış eləyə biləcək falan. Amma rəqabət artdı, banklar hamısı kredit verməyə başladı. Ondan sonra bizim o artıq intuisiyamıza bankın ehtiyacı olmadı. Bank dedi ki, gəl bunu Agile orada dəyər yaratmağa başladı ki, gəl bunu incremental yanaşaq, gəl hissə məhsulu müştəriyə təqdim eləyək. Bir var 6 aydan 6 ay vaxt itirək, bir var 2 həftə vaxt itirək. Və hissəvi yanaşaq, müştəriyə təqdim eləyək. Deyək ki, bizim end userimiz Seymur bəydirsə, biz Seymur bəydən hər dəfə feedback alaq 2 həftədən bir ki, görək doğru yolda mı gedirik, düz məhsulu mu qururuq? Bütün çəkdiyimiz əziyyətin nəticəsi nədən ötürüdür? Agile işləyirik, Scrum işləyirik, bu qədər danışırıq, kitablar, hamısı ondan ötürüdür ki, biz düzgün məhsulu quraq. Düzdür. Və elə məhsul quraq ki, onu müştəri alsın. Yaş qardaş, mən 6 ay çalışdım. Əgər o məsuliyyət kimi almayacaqsa, onda məhsul kimə lazımdır? Yəni mən elə məhsul qurmalıyam ki, müştərinin ehtiyacı olan məhsul olsun və o müştəri pul verib bu məhsulu alsın. Və mən ondan ötürü getməliyəm, davamlı feedback almalıyam. Həmkarlarıma və xüsusilə gənc başlayan həmkarlarıma tövsiyəm daha çox belə deyək, nəzəri biliklər, kitablar oxusunlar. Çox tövsiyə elədiyim kitablar var, hansı ki mütləq məhsul sahibinin oxumalı olduğu kitabdır. Bunu xüsusilə vurğulamaq istəyirəm. Working Backwards, Amazonun hekayəsi, mütləq onu məhsul sahibləri oxumalıdır deyə düşünürəm. Və ikinci bir kitab var. Mən çox istəyirəm o kitabı bütün məhsul sahibləri oxusun. Bütün çıxışlarımda da onun kitabı qeyd edirəm. Çox təəssüf ki, o kitabın bəxti açılmayıb, onu belə çox tanımırlar o kitabı. Unlocking Business Agility with Evidence-Based Management. Satışda var yəqin ki.
Satışda var, bəli. Və onun elektron versiyasını mən verəcəm, siz platformaya Çox gözəl yükləyərsiniz. olur. Onu Olur. götürsünlər, oxusunlar. Mütləq. Xüsusən də məhsul sahibləri oxusunlar. Çox dəyərli əsərdir. Mən sizin kanalın və sizin platformanın izləyicilərinə uğurlar arzulayıram. Agile Ambassador olaraq mən hər zaman dəstək göstərməyə hazıram. Bugünkü dəvətinizə görə və maraqlı görüşə görə sizə ürəkdən Biz də təşəkkür təşəkkür edirik. Komanda adından, öz adımdan minnətdaram. Çox sağ Dəyərli olun. vaxtınızı bizim üçün ayrıca bir dəyər yaratdığınız üçün. İzləyicilərimizə də çox sağ ol deyirəm bizi izlədiklərinə görə. İnşallah podkastımız yaxın günlərdə YouTube kanalında və Risklər formasında LinkedIn-də paylaşılacaq və izləyicilərimizə demək istəyirik ki, bizim yaxın zamanda artıq Agile Plus veb səhifəmizdə fəaliyyətə başlayacaq. Kifayət qədər böyük bir platformadır. Orada Agile Akademiya, kitabxanalar və sair imtahanlar olacaq. Tövsiyə edirəm bizi izləmədə qalın. Minnətdaram. Dəyərli vaxtınızı ayırdığınız üçün. Sağ olun. Növbəti podkastda görüşənə qədər. Sağ olun. Sağ olun.